Axırı vaxtlar 4 noyabr söhbəti internetdə çox viral, virus və populyar olub. 4 noyabr nədir? Nə olacaq 4 noyabrda? Versiyalar çox idi. Gey parad, miting, parti, restoranın açılışı. Bu suala cavab tapmaq üçün mən araşdırma eləməyə qərarına gəldim. Getdi. Şəhərdə zəfəs. Bəli. Salam əleyküm. Sizə 4 noyabr tarixində nə baş verəcək? Məncə heç nə baş verməyəcək. Bəs bir düşüncələriniz var, çünki indi çox böyük hype bu mövzu haqqında gedir. Nə? Yəni düşüncələriniz ola bilər olar bu haqqda. Düşüncələrim odur ki, 4 noyabr gözdə. 4 noyabr şənbə günüdür. İyi, o vaxt yəni katılır. Gözləmirdim ki, belə olacaq. Salam əleyküm. Əleyküm. Sizcə 4 noyabr nə baş verəcək? Mən bilirəm nə baş verəcək, amma deməyəcəm. Dünən nəmi soruşmuşsunuz, yadınızda idi. Hər şey ola bilər. Gəl, davay, gəl bura, gəl bura. Soruşa, seriozlu, seriozlu, davay. Bizim bozuldu. Bunu verməsəm bana. Seriozlu, davay. Salam, əleyküm. Əleyküm, sağ olun. Sizcə 4 noyabr nə baş verəcək? Məncə, böyük bir parça olacaq. Okey. Salam, əleyküm. İkinci dəfə sağ olun. Sizcə 4 noyabr tarixində nə baş verəcək? Hər şey ola bilər, indi həyatdır da, indi 4 noyabr, 5 noyabr, fərqi yoxdur. Əslində, dünyada hər şey olur. Məncə, 4 noyabr böyük bir şey olacaq. Böyük bir şey olacaq. Okey. Bu suala cavab tapmaq üçün çox uzağa getmək ehtiyacım olmadı. Gəncə internetə girmək. Okey. Deməli, belə. 4 noyabr tarixində Hətta bilirsiniz nə? Düşünüb gəldim ki, Azərbaycan dilindən danışmaqdan pis, mən Azərbaycanca oxuyuram, ona görə bu bizə lazım olmayacaq. Nə yaxşı ki, bizim dostlarımız var. Dostlar bizim həmişə köməyimizə gələ bilər, deyilmi? Dostumuza zəng vuraq. Alo, salam, necəsən, hə, oğraş? Nətər? Tanımadın qaqanı. Nə, nə olub? Mamanı qoyan da qoymur məndən də aşasən. Köpəy oğlu. Haçan gedir, hə? Söhbəti fırlatma. Nə hara-hara? 100% aton yanındadır. Şeyə də... Bara. Çox sənliydi, kislaçı. Nəyə qaytaranda? Nə gedər? Faiz? Astafurlan, sən nə danışırsan? Qardaşım, astafurlan, astafurlan. Ağzından da belə söz çıxmasın. Müsəlman adamıq, sən nə danışırsan, astafurlan. Davay, davay, yo. Belə söhbət getməz. Belə olmaz. Mən özünü tabi xaramdan, xaram adamların ətrafında görmək istəmirəm. Bəzən dostlar belə bəzən səni padvadit edə bilər. Yaxşı, söhünü ciddi mitdə olaq. Deməli, nə 4 noyabr nədir, həqiqətən danışaq, davay çək. Ciddi. Deməli, belə, 4 noyabrda nə baş verəcək? 4 noyabr bir marketing aksiyasıdır. Belə deyək, şirkətlər yığışıb adamları seçəcəklər və onlara öz hədiyələrini verəcəklər. Məsəl üçün, reklam kimi çıxmasın, 1-2 verəcək 100 dənə dönər, başqa bir şirkət verəcək 100 dənə hail,
başa düşdüz hansı şirkətdir? Hell. Nəsə. Və bu şirkətlər bunu bir şərtlə eləyir. O şərt də odur ki, sən 4 noyabr hashtag-ı ilə öz sosial səhifələrində bir post paylaşasan. Bu kimə, nə üçün dəyərlidir? Yəni, düşünürəm, maraqlı olacaq da. Yəni, adamlar nə qədə 4 noyabr, 4 noyabr. Özə tək az şirkət orada yoxdur. Şirkətlərin sayı çoxala-çoxala gedir. Yaxşı bir reklam olacaq o şirkətlər üçün. Əgər onlar gələcəklər, götür 100 dənə hail. Özünü, bilmirəm, ciyərlərini polni dağıtmaq üçün həyat boyu zapas versələr və ya, məsəl üçün, hansı bir hostel 100 gecə şeydə qalmaq, Şuşada qalmaq, Şuşa idi, nə idi qalmaq? Ayda, Şuşa dedim, bir şey. Adı nədir onun? Qorni, Şəki, hə? Şəki, Şuşa nə idi? Şuşa. Özüm gülməyə gəldi. Nəsə, Dubaya 2 nəfərli gediş, belə-belə şeylər, v obşum. Polni, yəni bundan daha ətraflı... iPad... Ay, bleyim. iPad-in içində nə qədər qol girdi. Atmaq lazım deyil idi iPad. Nəsə, daha ətraflı məlumat, yəni mən linkdə qoyacam. 4 noyabr nöqtə.az, bura klikləyib, yox. Bura klikləyib keçə bilərsiniz, ya da bunu yaza bilərsiniz internetdə və çıxacaq. Linki aşağıda qoyacam. Orada siz daha da ətraflı hədiyələrlə barədə və nə tər iştirak eləməklə barədə məlumat ala bilərsiniz. İştirak eləyə bilərsiniz, hədiyələr oda bilərsiniz və sonra da mənə çox sağ ol deyə bilərsiniz. Sizin də çox sağ olunuz mənə. Comment, like, share, abunə olmaq və belə-belə. Məqsədlə.